Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəzər TV'de yayımlanan təsir dairəsi verilişində ekspert qismində əyləşən Anar Vəziroğlu və Vəkil Şəfiqə Nağiyev arasında gərgin anlar barədə məlumat vermişdik. Anar Vəziroğlu bu qadında ləyaqət yoxdur deyərək Şəfiqə Nağiyevanın üstünə su atıb. Söz gedən hadisədən sonra ekspert proqramdan uzaqlaşdırılıb. Oxu24.com məsələ ilə bağlı Vəkil Şəfiqə Nağiyeva ilə əlaqə saxlayıb. Vəkil onu efirdə təhqir edən Anar Vəziroğlunu məhkəməyə verəcəkmi sualına Şəfiqə Nağiyeva yox cavabını verib. Son günlər baş verən hadisələr fonunda vəkilin hər zaman ekspert qismində iştirak etdiyi ARB kanalında yayımlanan İlgizlə izlə verilişində görünməməsi də müəyyən şübhələrə yol açıb. Hətta verilişin aparıcısı İlgiz Əkbər mətbuata açıqlamasında bildirib ki, Şəfiqə Nağiyeva heç vaxt onun verilişində olmayacaq. Amma aparıcı bunun səbəbini açıqlamayıb. Mövzu ilə bağlı vəkil Şəfiqə Nağiyevanın özündən də mövqü öyrəndik. Bizdə olan məlumata görə sizin ARB kanalında iştirakınıza qadağa qoyulub. Bu nə dərəcədə doğru məlumatdır? Bəs sizi İlgiz Əkbərin verilişində niyə görmürük? Sizi proqramdan kim uzaqlaşdırıb? Qərarı mən özüm vermişəm. Məni heç kim verilişdən uzaqlaşdırmayıb. İstədiyim verilişdə iştirak edirəm. Qeyd edək ki, Şəfiqə Nağiyeva hazırda MTV-də yayımlanan Ümid İləgəl verilişində ekspert qismində iştirak edir.